İşğaldan azad olunmuş ərazilərin turizm potensialının zənginliyi bu sahədə görüləcək işlərin miqyasının geniş olmasına gətirib çıxaracaq. Azad olunmuş ərazilərin ilkin mərhələdə təhlükəsizliyi təmin edildikdən sonra burada tətbiq ediləcək tədbirlər planının icrasına başlanılacaq. İllərdir həsrətlə gözləyən Azərbaycanlılar nəhayət ki, doğma diyarlarının sərvətlərindən yararlanacaq, səfalı yerlərində istirahət edəcəklər. Biz indi ilkin mərhələdə dəyərləndirmə, qiymətləndirmə və planlaşdırma mərhələsində əlbəttə ki, azad edilmiş ərazilərin turizm potensialı çox zəngindir və orada hər bir regionun özü özlüyündə potensialı araşdırılır və ümumən azad edilmiş ərazilərin Qarabağın turizm potensialı araşdırılır bizim tərəfimizdən. Əlbəttə ki, o istiqamətdə turizmin inkişafı böyük bir bərpa və inkişaf prosesinin bir tərkib hissəsi olacaq və ilk növbədə turizmin inkişafı üçün orada bir neçə faktor bir neçə komponent təmin edilməlidir ki, bu ilk növbədə təhlükəsizlik məsələləridir, yaşayışın bərpa edilməsidir, əhalinin qayıtmasıdır və infrastrukturun qurulmasıdır. Bundan sonra və bununla paralel olaraq əlbəttə ki, turizm məhsulları yaradılacaq, turizm marşrutları qurulacaq, turlar təşkil ediləcək və s. İşğaldan azad edilmiş ərazilər biz düşünürük ki, ilk növbədə daxili turizm üçün istifadə olunacaq, daha çox öz əhalimiz ora səfərlər edəcək və ə, əlbəttə ki, ilkin mərhələdə bu daha çox ziyarət turizmi olacaq. İnfrastruktur qurulandan sonra və bütün o komponentlər təmin edildikdən sonra artıq ə, istirahət turizmi də mümkün olacaq. Uzun illər ermənilər tərəfindən istismara məruz qalan cənnət diyarı Qarabağda bərpa işlərinin aparılması zərurətdir. Bu ölkə daxili turizmin daha da inkişaf ettirilməsi ilə yanaşı, dünyanın digər ölkələrindən də turist axınının Qarabağ yönəlməsinə gətirib çıxaracaq. Turizm ona görə ölkə üçün çox vacibdir ki, bu həm ölkəyə ixrac ixrac deməkdir, yəni xaridən turistlərin gəlməsi deməkdir, həm də idxalın əvəz edilməsi deməkdir. İnsanların ə xariciyə getməklə paralel ölkə daxilində daha gözəl ə, və daha ə, nisbətən əlverişli yerlərə ə, getmək imkanı ölkədən valyuta axınının xariciyə getməsinin qarşısını alır. Yəni həm ölkəyə valyuta gəlməsinin təmin edir, həm də ölkədən valyuta çıxışının qarşısını alır. Bu baxımdan ə, turizm ə, Azərbaycan iqtisadiyyatının gələcək iqtisadiyyatının əsas istiqamətlərindən biridir. Yəni Dünyanın müxaffətli ölkələrinə baxsaq, görərik ki, ölkələrin e, iqtisadiyyatlarının strukturunda xidmət sahəsi, getdikcə daha əhəmiyyətli e, rol atsevrilir, yer tutur və bunun çərçivəsində də müxtəlif aspektli turizm, turizmlər o cümlədən coğrafi turizm əhəmiyyətli rol oynayır. Bundan əlavə, ermənilər doğma diyaramızı dünyaya Erməni torpağı kimi təqdim etməyə çalışsa da buna nail ola bilməyiblər. Uzun illər bununla bağlı uğurlu mübarizə aparılsa da, artıq əzəli torpaqların sahibləri geri döndüyü üçün buna ehtiyac qalmayacaq. Əvəzində Ağdamda, Füzulidə, Zəngilanda və bir zamanlar işğal altında qalan digər müqəddəs torpaqlarımızda Erməni vəhşiliyinin izləri dünyaya təqdim olunacaq. 30 il ərzində Ermənistan tərəfi ə, işğal altında olmuş ə, ərazilərə turistik dərc gətirməyə çalışıblar. Daha çox əlbəttə ki, erməni diasporasının nümayəndələri ora səfərlər edib, düzdür. Sayları çox deyildi əlbəttə ki, çünki biz bunun qarşısını alırdıq. Üm-dünya turizm təşkilatının xüsusi qərarı var ki, münaqişə zonaları, işğal altında olan zonalar və s həmin regionların turizm təbliğatı qadağandır dünya üzrə və biz bu sənədlərdən istifadə edərək bütün sərgilərdə, konfranslarda ermənlərin həmin əraziləri təbliğ etməsin qarşısını alırdı və effektiv də alırdı. Yəni ki, stendləri bağlanırdı, bukletləri məsəl üçün əllərindən aldı və sair səfirliklərlə, bir yerdə diaspora təşkilatları ilə bir yerdə biz 30 il idi ki, bu mübarizəni aparırdıq. İndi bizim vəzifəmiz əlbəttə ki, fərqlidir. Yəni ki, bizim azad etmiş, azad olmuş müştəri qonlarımızın Azərbaycanın mədəniyyətinə, tarixinə və s. uyğunlaşdırılmış məhsullar yaratmaq, marşrutlar yaratmaq, turlar yaratmaq və həmin o qapalı, 30 il qapalı qalmış və təhlükəli olan bir yerə biz indi turistləri cəlb edəcəyik. Yəni ki, ilk növbədə əlbəttə ki, daxili turistləri və ə, ə, hədəfimizin ən vacibi xarici turistlərdir ki, biz həm ora orada yəni ki, iqtisadi cəhətdən olan turizm inkişaf etdirəcək, bir də ki, əlbəttə ki, turizmin ikinci vacib missiyası tanıtımdır. Yəni biz Qarabağımızı dünyaya tanıdadacağıq və geniş tanıdadacağıq əlbəttə ki. Tanrı bu diyardan heç nəyə əsirgəmədiyi kimi, doğma sakinlərini də ona qovuşdurdu. Kəlbəcər, Laçın, Şuşa, Ağdam və digər rayonları görmədən böyüyən nəslin o illərlə bağlı nə qədər planları var. Qarabağ torpağında gəzib suyundan içənlərin arzuları isə yerə-göyə sığmır. Bu yay Qarabağda istirahət etmək isteyenlər üçün artıq marşrut xətləri, tur paketlər hazırdır. Hətta baləçilik edəcək insanlar üçün də xüsusi treyninglər keçirilir biz məhəmməzə getmək istəyirik, həm də səfərlər etmək istəyirik. Biz məsələn, hətta bizim mütəxəssislərimiz orada xüsusi marşrutlar da qururlar ki, təqdim eləyə bu zəfər marşrutlarıdır, qəhrəmanlarımızın marşrutlarıdır. İdeyalar çox müxtəlifdir ki, ideya bankımızda bizim hətta müəyyən döyüşlərin bərpası var ki, turistlər də onunla biz özümüz də yəni daxili turistlər söhbət gedir ki, məsələn, iştirak edildik ki, şahı necə almışdı o cığırlarla bir yerdə qalxa Qubadlının yolu qəhrəmanlarımızın yürüdüyü şükrün yolu və filan həmin yolları biz gedək, o cığırları keçək və şeylə bu əmasama bir yüksəlişdir. Amma bunun başında əlbəttə ki, təhlükəsizlik məsələləri durur ki, ə, ora edilən səfərlər, turlar ilk növbədə təhlükəsizliyi təmin edilməlidir. Yəni ki. ki, insanlar orada heç bir minadı və sayərdi mermilərdir, o, o təhlükədən uzaq olsunlar. Əlbəttə ki, bu bu məsələlər həllini tapdıqca turlar da ə, təqdim ediləcək. Artıq bu istiqamətdə biz hətta bələdə lərin hazırlamağa başlamışıq. Yəni Qarabağ üzrə e, ilk olaraq e, il, birinci qrupu hazırlayırıq biz indi. Treninglər keçirik, 25 nəfər hazırlayırıq ki, həmin o gənc insanlar e, Qarabağın hekayələrini bərpa edərək yeni marşrutlar üzrə e, həm e, özümüzü gəzirsinlər, Qarabağda görsətlərinə ziyarətimizi təmin etsinlər, həm də ki, əlbəttə ki, gələcəkdə ölkəmizin qonaqları